Tarihen Amerika Birleşmiş Ştatları dünyadaki bir sıra dövlətlərdə hərbi sevilişlərin, hakimiyyət dəyişikliklərinin himayədarı olub. İlk dəfə Amerika bunu Rumıniya və Çexoslovakiyada həyata keçirib. Özü də Amerika Birləşmiş Ştatları bunu əsasən qeyri-hökumət təşkilatları, maliyyə fondları vasitəsilə həyata keçirir. Bu arada Gürcüstanın hakim partiyasına bildirirlər ki, Amerika xalqının pulu Gürcüstanda inqilabi proseslərin planlaşdırılmasına sərf olunur. Ümumilikdə Gürcüstanda baş vermiş qalmaqal üç hal deyil. Bu saydığın adı həmişə işlədiyi ölkələrdə siyasi proseslərə açıq müdaxilə, hakimiyyət çevrilişlərinə cəhd və s. də hallanır. Bu kimi təşkilatlar da öz başına hərəkət etmir. Onlar əsasən kəşfiyyat orqanları tərəfindən təlimatlandırılır. Bu baxımdan USAID də Amerika Birləşmiş Ştatları Mərkəzi Kəşfiyyat Qurumunun alt qolu kimi yaradılıb. Hansı ölkə Amerika Birləşmiş Ştatlarının xoşuna gəlmirsə, dediyini etmirsə, Vaşinqton bu təşkilat vasitəsilə orada hakimiyyəti dəyişməyə çalışır. Təsadüfü deyil ki, USAID 2023-2025-ci illərdə müxtəlif ölkələrdə dırnaqarası vətəndaş cəmiyyəti quruculuğuna 10 milyard dollara yaxın vəsait ayırıb. Bugün Gürcüstanın üzləşdiyi problemləri Azərbaycan çoxdan yaşasa da, güclü dövlət olaraq USAID kimi qurumların planlarının reallaşmasına imkan verir. Bir vaxtlar bu şəbəkə Azərbaycanda da mövcud idi, amma planlarını reallaşdıra bilmədilər. Maraqlıdır, bütün bu deyilənlərin fonunda necə olur ki, USAID və digər bu kimi təşkilatlar Azərbaycanda istədikləri planları icra edə bilmir, ancaq Gürcüstan və digər yerlərdə icra edə bilirlər. Sözü gedən məsələyə aydınlıq gətirən sabit millət vəkili hüquqşünas Qulam Hüseyn Əlibəyliyə görə, bunun başlıca səbəbi Azərbaycanda bununla bağlı kifayət qədər zəruri bazanın olmamasıdır. Yəni, hakimiyyəti bu kimi qeyri-qanuni vasitələrlə dəyişmək üçün yetərli baza olmayıb. Azərbaycan müxalifətinin bir hissəsi yəqin ki, bu proseslərə qoşulmayıb və hesab ediblər ki, Azərbaycanda hakimiyyət dəyişikliyi xarici təzahürlərdən daha çox daxili amillər hesabına həyata keçirilməlidir. Yəni, bu təkamül yolu ilə xalqın istəyi ilə, seçki ilə olmalıdır. Digər tərəfdən, Azərbaycanda zorakı və yarım zorakı üsullarla hakimiyyəti dəyişmək istəyənləri sayı az olur. Belələrinin tərəfdarları da olur. Sosial bazaları zəif olduğu üçün bunu reallaşdıra bilmirlər. Bu kimi məsələlərdə yalnız pul hər şeyi həll etmir. Gərək sosial baza da olsun. Düzdür, bəziləri Qərbin, Amerikanın simasında dəstək qazanmaq istəyiblər, amma istəklərinə nail ola bilməyiblər. Biz bəzi xarici təşkilatların Qarabağ işğalını unutdurmaq üçün hansı oyunlardan çıxdığını yaxşı bilirik. Hansı kəmin təşkilatlar Azərbaycanın öz ərazi bütövlüyünü bərpa etməsindən bu gündə çox məyusdurlar. Bunu cəmiyyətimiz də bilir. İnsanlar daha çox hakimiyyətə inanıb etibar edib, nəinki hakimiyyət dəyişikliyinə. Digər tərəfdən, bizdə hakimiyyətin sütunları möhkəm olur. Zaman zaman bəzi ciddi negativ hallar ortaya çıxsa da, ümumilikdə bu hakimiyyətin zədələnməsinə gətirib çıxarır.